COVID-19 xəstəliyi əleyhinə vaksinasiya ilə bağlı elektron xidmətdən istifadə etmək üçün randevu.its.gov.az ünvanına daxil olun. Açılan pəncərədən COVID-19 vaksin randevu xanasını seçin. Növbəti mərhələdə şəxsiyyət vəsiqənizin seriya və nömrəsini, eləcə də fərdi identifikasiya nömrəsini daxil edib, yoxla düyməsinə klikləyin. Məntəqəni seçin bölməsindən vaksinasiya aparılan məntəqəni həm məntəqə adına, həm də ünvana görə axtarmaqla seçmək mümkündür. Məntəqə seçimindən sonra peyvənd tarixi və saatını müəyyənləşdirin və bildiriş almaq üçün mobil nömrənizi yazın. Daha sonra kəpçə xanasını qeyd edib, təsdiq et düyməsini sıxın. Təsdiq et düyməsi sıxıldıqdan sonra seçilən vaxt və məntəqə haqqında məlumat ekranda bildiriş formasında əks olunur. Həmçinin qeyd edilən mobil nömrəyə SMS vasitəsilə bildiriş göndərilir. Vətəndaş qeyd edilən randevu vaxtını və ya məntəqəni dəyişmək istədikdə prosesi yenidən icra etməlidir. Vaksinasiyanın ilk dozası üçün randevu götürüldükdə sistem tərəfindən ikinci doza üçün də 28 gün sonra həmin məntəqəyə və həmin saat aralığına randevu seçilir. Randevunu dəyişdikdə əvvəlki vaksinasiya randevuları ləğv edilib, yenisi ilə əvəzlənir. Seçilən məntəqələrdə randevu limitinin dolduğu tarix və ya saat aralıqları passiv edilir və seçilməsi mümkün olmur. Vaksinasiya strategiyasına uyğun olaraq, hazırda onlayn növbə sistemi yaşı 40 və yuxarı olan şəxslər üçün nəzərdə tutulub. Digər əhali qrupları üzrə vaksinasiya prosesi mərhələli şəkildə aparılacaq. Peyvənd olunmaq üçün onlayn növbə götürün və vaxtınıza qənaət edin. Koronavirusa qalib gəlmək üçün peyvənd olmaq.